Elçin Cəfərov açıqlaması ilə diqqət çəkdi. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Müğənni Elçin Cəfərov özünə ad günü edib, bir çox şov biznes nümayəndəsinin iştirak etdiyi tədbir paytaxt restoranlarından birində baş tutub. Populyar simalar Elçinin xoş günündə yanında olmaq üçün partiyaya təşrif buyurub. 40 yaşını dostları ilə qeyd edən Elçin oğlu Canın təbrik videosuna kövrəlib. Məclisdə olan kamerası karşısına keçən Cəfərov təəssüratlarını bölüşüb. Oğlumun təbriki məni məhv etdi. Həssas məqamlar var ki, insanı həm xoşbəxt edir, həm də kövrəldir. Qəribə hissdir. Onu necə sözlə ifadə etmək olar? Ancaq sakit dayanıb, üz cizgiləri ilə bəlli edə bilərik. Oktyabrın 18-i ad günümü ailəmlə qeyd edəcəyəm. Hansı ki, dostlarım da var gözləyirlər. Deyəsən 40 yaşın məclisi 40 gün 40 gecə davam edəcək. Yəqin ki, bu xoşbəxtliyi yaşamaq üçün nələrsə vermişəm. Bugün də dostlarım, ən yaxınlarım gəlib. Kimisə unutmuşamsa üzr istəyirəm. Xətirlərini istədiyim adamlar buradadır. Məclisdə hamı rahatdır. Bir çərçivə qoyulmayıb. Proqram qurulmayıb ki, müğənnilər hansısa saatda oxusunlar. Bugün hamı istirahat etməyə gəlib. Çünki mən istirahat etmək istəyirəm. Bir balaca konsert verdik, 20 dəqiqə oxuduq. Ürəyimi boşaltdım. Dostlarım alqışladılar. Yanımda oldular. Hələ heç kim getməyib. Hamı buradadır və əylənir. Aradasa 80 nəfər dəvət etmişik, hamısı gəldi.